Emin Ağalarov, bizim həmyerlimiz olan Emin Ağalarov Bakıya gələr gəlməz 106 FM-in qonağı oldu. Daha sonra isə özəl olaraq onlara çox maraqlı, elə ailəsi haqqında da çox maraqlı bir müsahibə verdi. Diqqətli olun, onun özəl, ekskluziv müsahibəsi onlarda. Dünyaca məşhur bəstəkar, müğənni Emin Ağalarovun şəhərimizdə daha bir səfəri baş tutdu. Gələr gəlməz Emin ilk olaraq 106 FM-in qonağı oldu. Emin, спасибо, ещё раз добро пожаловать. Мы надеемся, что мы увидим вас на ваших концертах. Если не сегодня, то завтра. Да, обязательно. 11 июля в Зелёном театре. Daha sonra isə sevilən müğənninin media nümayəndələri ilə görüşü keçirilib. Sadə müğənni jurnalistlərin suallarına elə zarafatyanı cavab verdi. Mənim yeni singlim dünən 106 FM-də təqdim olundu. 106 FM. Рекламу, да? Я заговорил на азербайджанском. Emin bu mövsümdə bir neçə rus sənətçilərinin şəhərimizə gəlişinin gözlənildiyini də dedi. Biz Sibrizdə yayın açılışını bu gün edirik. Növbəti həftələrdə isə rus ulduzları şəhərimizdə öz konsert proqramına çıxış edəcəklər. Bəstəkar müğənni, həmçinin gənc ifaçı Çingiz Mustafayevı bu ilki Yurmala festivalında da dəstəklədiyini açıqladı. Belə düşünürəm ki, Çingiz çox talantlı, yaraşıqlı, istedadlı oğlandı və mənə elə gəlir ki, yarışmada qalibiyyət üçün şansı çox böyükdü. Əgər belə olmasa da, mən yenə də hər zaman Çingizi dəstəkləyəcəm. Biz Eminlə 2012-ci ildə, yeni ildə tanış olmuşduq məkanların birində və mən orada çıxış eləmişdim. Əslində çıxış eləməli deyildim, sadəcə orada elə alındı ki, mən qonaq kimi getmişdim. Gitarını götürdüm, çıxış elədim. Xaricilər gəlmişdi, ifaçılar. Və Emin çox xoşuna gəldi, biz Emin orada tanış olduq. Elə Çingiz də bəstəkar müğənni Emin Ağalarovun ümidlərini doğruldacağını dedi. Yurmalda keçirilən Novay Valına müsabiqəsində bu il Azərbaycanı mən təmsil edəcəm. Eminin bu dəstəyi düşünürəm ki, mənim üçün çox vacibdir və çox böyük bir önəm daşıyır mənim üçün. Set you free. Let the rhythm in your soul.